Hörmətli müştərilərimiz, hər vaxtınız xeyir olsun. Əşyaları ilə bərabər satılan 2 otaqlı 55 kvadrat, üzr istəyirəm, 57 kvadrat metr sahəsi olan mənzil satılır. Mənzilin ümumi sahəsi qeyd etdiyim kimi 57 kvadrat metrdən ibarətdir. Hal-hazırda olduğum sizə mənzilimizin qonaq otağıdır. Əşyalar hamısı qalacaq. 12 mərtəbəli tam yaşayışlı binanın yerləşir 5-ci mərtəbəsində. Bu hissədə mənzilimizin mətbəxi yerləşir. Alıb rahat şəkildə 400 manata kirayə də verə bilərsiniz. Hazır elə yəni kirayə vermək üçün çox əlverişli variantdır. Qiymət də münasibdir. Burada yerləşir digər otaq, yataq otağı. Burada balkonudur. Balkon da gördüyünüz kimi öz yerində qalıb. Xırdalan şəhərinin tam mərkəzində 2 və 9 nömrəli məktəbin yanında. Təzə bazarın yanında yerləşir. Binanın 2 lifti var. İkisi də işləş vəziyyətdədir. Qiymət 75 min manatdır. Cüz endirim nəzərdə tutulub. Əmlakçının telefon nömrəsi ilə əlaqə saxlayın. Gəlin, baxın. Sağ olun.